Bakıda kişi meyidi tapıldı. Meyidi tapılan şəxsin qətlə yetirildiyi məlum oldu. Nərmanov rayonu Süleymanov küçəsi ev 1-in qarşısında Naxçıvan şəhər sakini Adəm Abdullayevin üzərində zorakılıq əlamətləri olan meyidinin tapılması barədə 18-ci polis şöbəsinə məlumat daxil olub. Dərhal polis və prokurorluq orqanları əməkdaşları hadisə yerinə gəlib, müvafiq tədbirlər həyata keçirilib. Təxirəs alınmaz istintaq və əməliyyat axtarış tədbirləri nəticəsində qəsdən adam öldürməkdə şübhəli bilinən Gəncə şəhər sakini əvvəllər hərbi hissəni və ya xidmət yerini öz başına tərk etmə və fərariliyə görə məhkum olunmuş Bayramov saxlanılıb. Faktla bağlı araşdırma aparılır.